İctimai əsaslarla sürücüm Paşa Umudovun apellyasiya məhkəməsi davam edəcək. 10 martda proses davam edəcək. Amma mən bu proseslə bağlı və ölkədə ümumiyyətlə siyasi məhbuslar və ölkədəki vəziyyətlə bağlı bir neçə məsələni qiymətləndirmək istəyirəm. Əvvəla bu proseslə bağlı. Biz bilirik ki, siyasi işlərin hamısı qurama olur. Hər dəfə biz məhkəmələrdə bizi şok edən saxtakarlıqlara rast gəlirik. Amma bu bizim üçün həmin saxtakarlıqları adiləşdirməməlidir. İki epizod demək istəyirəm Paşa bəyin məhkəməsindən. Əvvəla Ali Məhkəmə də işi ona görə ləğv eləyib ki, Paşa bəyin güya vəkili kimi çıxış eləyən adam bugün şahid kimi dindirildi və məlum oldu ki, həmin şəxs Paşa bəyi tanımır və onun üçün real vəkil fəaliyyəti aparmayıb. Paşa bəy özü kamera qarşısında deyib ki, bu narkotika mənim deyil, onu mənim cirmə qoyublar, vəkil bununla bağlı heç bir etirazını bildirməyib, bununla bağlı vəsadət qaldırmayıb, protokola qeyd eləməyib və ümumiyyətlə heç tanımır Paşa bəyi, tamamilə formal olub. İkinci epizod, Paşa bəyə açıq şəkildə deyiblər ki, Yaşar adlı bir adam kafe işlədən onun üzünə dur, de ki, narkotikanı ondan almışam, sənə ittihamı 234 birinci maddə ilə istifadəçi kimi verək, bir müddətdən sonra da azad olarsan. Paşa bəy həmin adamı tanımır və deyib ki, mənim 60 yaşım var, mən tanımadığım, günahı olmayan hər hansı bir adamın üzünə durmaq bahasına azad olmaq istəmirəm. Baxın, indi mən bilmirəm, hüquq mühafizə orqanlarının Yaşar adlı adamla nə problemi vardı, məqsədləri nə idi. Amma görün ki, insanlar nəyə vadar edilir, necə məqsədli şəkildə saxtakarlıqla günahsız insanlar həbs olunur. Prosesin gedişindən açığı, mən hiss elədim ki, baxmayaraq ki, proses davam edir, amma prosesin gedişindən özüm hüquqşünasam, hiss edirəm ki, o saxta işi bu mərhələdə də, apellyasiya mərhələsində də haradasa təsdiq eləməyə meyillidirlər. Həmin o saxtakarlara kömək eləmək meyilləri açıq-açıq görünür. Biz indi 10 martda daha dəqiq şəkildə biləcəyik. Ona görə də bir daha demək istəyirəm ki, İlham Əliyev, Azərbaycan hakimiyyəti başa düşməlidir ki, dünyanın dəyişdiyi bu məqamda Azərbaycanı o diktatorlar klubuna aparıb salmaq lazım deyil. Baxın, Azərbaycan hakimiyyətinin yeni müttəfiqi dünyada kimlərlə bir yerdədir? Şimali Koreya ilə. Belarusiya ilə, Suriya ilə bir yerdədir. Bu cür diktaturaların klubunda yaxşı səs vermədən indi yayınmaq çarə deyil. Amma əməllə, əgər daxili siyasətdə də onların siyasəti bu ölkədə davam etdirilirsə, əgər həmin o yeni İlham Əliyevin müttəfiqi Ukraynalıların başına bomba tökməklə, özü isə Azərbaycanlıları belə şərlədib həbs elətdirməklə məşğuldursa, əlbəttə ki, Azərbaycanı da günün birində həmin o kluba aparıb çıxarmış olacaq. Ona görə də demək istəyirəm ki, nə qədər ki gec deyil, bu prosesi dayandırmaq lazımdır. Azərbaycan xalqının günahsız övladlarına divan tutmaq siyasətindən imtina eləmək lazımdır. Bu günahsız insanların üzünə böhtançı şahidlər qoyub, saxtakar şahidlər qoyub, hüquq mühafizə orqanlarını repressiya maşınına çevirib, o adamları da cinayətə sövq eləyib, vicdanlı adamlara bu əziyyəti yaşatmamaq lazımdır. Azərbaycan xalqını bu şəkildə hüquqlardan məhrum etmək olmaz. Nə vaxta qədər ümid edirsiniz ki, Azərbaycan xalqı yalnız və yalnız bu, bütün bu hüquqsuzluğun, bütün bu əsarətin qarşısında ancaq sussuz, demək, səssiz qalacaq. Olmayacaq belə bir şey. Bütün dünya təcrübəsi göstərir ki, ən səbirli xalqlar da bir gün onların da səbri daşır. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti real addımlar atmalıdır. Real addımlar ondan ibarət olmalıdır ki, Azərbaycanda nəhayət bu siyasi məhbus məsələsi əlini tapmalıdır. Belə sifarişli hökmlər ləğv olunmalıdır. Qarşıdan Novruz bayramı gəlir. Heç olmasa bu Novruz bayramından istifadə edib ölkədə siyasi məhbus məsələsini həll eləmək lazımdır. Bu ölkə bizim hamımızındır. Bizim gözümüzün qarşısında bugünkü hakimiyyət öz hikcəsinə görə, öz korrupsiya maraqlarına görə, öz qərəzinə görə Azərbaycanı uçuruma aparır. Azərbaycanın uçuruma aparılmasına yol vermək olmaz. Ona görə də hesab edirəm ki, Azərbaycan cəmiyyəti hər fürsətdə öz mövqeyini ifadə eləməlidir. Günahsız insanlara divan tutulmasına hamılıqla etiraz eləməlidir və biz o adamları azad etməyi bacarmalıyıq. Dünyada bütün xalqlar azadlıqlarına böyük mübarizə və fədakarlıqla nail olurlar. Biz də ondan ibrət götürməliyik. Biz də azadlığımıza nail olmaq üçün hər cür fədakarlığa hazır olmalıyıq. Həmin o məhbəsdə olan insanların azadlığına nail olmalıyıq. Sağ olun. Sağ olun. Nasib edin, siz məhkəmədəydiniz. Sizlə bir sağ olun.
Zəfər bəy, müdafiə xətti olaraq siz də məhkəmədə iştirak edirsiniz, monitorinq aparmışsınız. Qısaca görürsünüz. Deməli, Paşa Umudovun işinin Ali Məhkəmədən apellyasiyaya yenidən baxışa qaytarılmasının səbəbi onun müdafiə hüququnun pozulması idi. Yəni, belə deyək də, əsas səbəbi bu idi. Düzdür, orada başqa aspektlər də göstərilirdi və bugün də sübut olundu ki, heç bir şahidin ifadəsində sübut olunmur ki, Paşa Umudov satış məqsədi ilə narkotiklərdən istifadə edib. Yəni, o ifadəni verənin, o da dolayı yoluna. Yəni, satış yox, amma bəs mən onunla bir yerdə olmuşam, belə-elə. O adam onun təxminən 6 ay müddətində, uzun müddət küsülü vəziyyətdə olub, aralarında münaqişə olub. İkinci şəxs isə, ümumiyyətlə demir ki, mən şəxs satış məqsədindən almışam. Və o adamın belə çıxır ki, müəyyən edə bilmirlər, gətirə bilmirlər. Əvvəldən də belə bir ifadə yoxdur. Və bir də burada vəkilin, güya dırnaq arası, o işdə olan müdafiəçinin ifadəsi çox ciddiyyətli oldu. Bütün suallara cavab verdi ki, xatırlamıram, üstündən çox keçib. Və vəkilin verdiyi sualda müəyyən olundu ki, o adam təhqiqat müddətində olubsa da, yəni koridorda Paşa bəyə görübsə də, müstəntiqi o adam görmür. Nə də o özü təsdiq edir ki, müstəntiqi görür. Amma müstəntiqin də deməli, tərtib etdiyi aktarda onun imzaları var. O da ancaq onu deyə bilir ki, yəni qızara-qızara, bozara-bozara onu deyə bilir ki, hə, mən əgər imzalamışamsa, deməli buna cavab deyə, həm imzalamışamsa. Yəni bilinirdi ki, müdafiəçi həddən artıq pis vəziyyətdədir. Bu da onu göstərir ki, bu artıq ilk hal deyil. Bizim o xalq arasında, üz istəyirəm ifadəyə görə, yəni mənim ifadəm deyil, paykavoy deyilən vəkillər, yəni dövlət tərəfindən təyin edilmiş vəkillər. Düzdür, hər bir vəziyyətdə yox, yəni biz başqa hallarla da razılaşmışıq ki, onlar da vicdanla öz müvəkkilləri müdafiə ediblər, amma əksər hallarda bax, belə bir məsələ yaranır. Yəni, heç öz müvəkkilini görməyə-görməyə, onu tanımaya-tanımaya, məsələ ilə tanış olmaya-olmaya, sonradan kimisə çağırırlar, protokollara qol çəkdirirlər və belə çıxır ki, işdə müdafiəçi olub. İndi hər halda proses ayın onuna qaldı. Ümid edək ki, heç olmasa burada indi, ədalətsiz də olsa, amma çox ağır maddə, 234.4.3 ləğv olunar. Heç olmasa 234.1-ə çevirlər ki, Paşa bəy şərti də olsa azadlığa çıxsın. Burada. Təzədən gəl dolaşıq. Çekil, çekil. Çekil, çekil.